İzləyicimiz tərəfindən göndərilən mənzili təqdim edirik sizlərə. Mənzil təcili olaraq satılır, yeni təmirdən çıxıb. Mənzil. Bax, o girişdən sağda hər otağın ayrı ayrılıqda ışıq işlərində görürsünüz, ayrılıb. Burası sanız yeridir. Kifayət qədər genişdir, yerləşməli Xırdalan şəhəri. Ağpark yaşayış kompleksində yerləşir. Sanız yerində bütün aksesuarlar təchiz olunub. Kombinin sistemi, pərdələr vurulub, mətbəx mebeli qoyulub, lüstrlər də yerindədir. İrəliyən dəqiqələrdə hamısını göstərərik. Üç otağa düzəlmək 76 kvadratlıq mənzil. İrəliyən dəqiqələrdə qiyməti açıqlayacağım. Dediyim qiymət Aformuta da aiddir. Siz sadəcə pulunuzu ödəyib gəlib mənzilə tam olaraq sahib ola bilirsiniz. Apartadakı mənzillərin qiymətindən xəbəriniz var da. Bax, ikinci otağı görürsünüz, təmiri əla təmirdir. Gəlin keçək, üçüncü studiya tipli üç otağı düzəlmə, həm mətbəx, həm də qonaq otaq kimi istifadə olunan üçüncü otağı sizə göstərək və mən də qiyməti açıqlayayım. Bu gördüyünüz otaq mətbəx studiya tipli qonaq otağıdır. Qiymət 89.500 manata təklif olunur. Evlə bağlı hər hansı bir suallarınız yaranarsa zəng edə bilərsiniz. Bax, buradan eyvanda da çıxışı var. Gəlin elə eyvanda göstərək. Bugünkü qiymətlərə görə, bazar qiymətlərə görə normal, münasib qiymətə təklif olunur. Bax, qazın sayğacında gördünüz, artıq gətirib qoyurlar. Belə, evimiz bu qədər, əlavə hər hansı bir suallar yaranarsa, zəng edə bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər.